Xəbər verdiyimiz kimi, bir ay əvvəl Gəncədə itkin düşən 19 yaşlı Pərvin Musayevanın qətlə yetirildiyi məlum olub. Onu 20 yaşlı sevgilisi Sərdar Cəfərov boğaraq öldürüb və mərhumun meydini zibillikdə gizlədib. Big Az Qafqaz İnfoya istinadən xəbər verir ki, Pərvin ilə Sərdar tələbə olublar. Hər iki tələbə Azərbaycan Dövlət Aqrar Universitetində təhsil alıb. Qeyd edək ki, Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində 2002-ci il təvəllüdlü Pərvin Musayevanın meydi şəhərin avtozavod deyilən ərazisində zibil poligonunda tapılıb. Qətl təxminən bir ay əvvəl törədildiyi üçün meyid eroziyaya uğrayıb. Qətli törədməkdə şübhəli bilinən Sərdar Cəfərov saxlanılıb. İlkin məlumata görə qətl qısqanclıq zəminində baş verib. İstintaq davam etdirilir.